Ukraynanın nüfuzlu Intertelekanalı Prezident İlham Əliyevin fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransı barədə xüsusi reportaj yayınlayıb. Reportajda prezidentin Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə uğurlu hərbi əməliyyatlar barədə statistikalar yer alıb. Prezident İlham Əliyevin statistikalarını istinadla qeyd olunub ki, Azərbaycan ordusunun Şuşa əməliyyatı barədə detallar məlum olanda o ən uğurlu əməliyyat kimi tarixə düşəcək. Ukraynalı jurnalist tamaşaçılara Ağdam şəhərindən görüntülər də nümayiş etdirib. Burada tarixi dini abidələrin, yaşayış binalarının Ermənlilər tərəfindən necə məhfulunduğunu göstərib. Ukraynalı jurnalist bildirib ki, həmin ərazilərdə minalanmış sahələrdən başqa heç nə qalmayıb. İtaliyanın bir sıra mətbuat orqanlarında məlumatlar dərc edib. Məlumatlarda çoxsaylı yerli və xarici media nümayəndələrinin iştirak etdikləri, mətbuat konfransının 4 saatdan artıq davam etdiyi və prezident İlham Əliyevin 50-yə yaxın sualla cavablandırdığı vurğulanıb.